Həqiqi Şaxta Baba. O boyda ABŞ-də camaat Şaxta Babaya çox oxşayan Trampı seçdi. Çünki Tramp da eynilə Santa Claus kimi pafosu və fantastikanı təmsil edir. Nəfəsi də yalanla gedib gəlir. O qədər qopa basıb ki, artıq nəinki sözləri, öz varlığı belə şübhəlidir. İlk dəfə seçiləndə verdiyi vədlərin çoxunu yerinə yetirməyən bu fırıldağa camaat zaten Şaxta babalığına görə, yəni əyləndirmə bacarığına görə yenidən səs verdi. Axı heç bir şeyini belə əyləndirə bilməyən passiv Bidendən fərqli olaraq Tramp çox coşqulu və məzəlidir. Buna görə də dünyanın mərkəzi olan ABŞ-nin timsalında bütün dünya ölkələri üçün Santa Claus olaraq seçildi. Yəni ümumilli beynəlmiləl Şaxta Baba. Amma yeni il və milad həyəcanının bir pis cəhəti var ki, daimi deyil və cəmi bir neçə gün çəkir. Bəli, hər dəfə yeni il bayramı bitir, əyləncə və coşqu yerini məyusluğa və depressiyaya buraxır. Necə deyərlər, yersiz sevinc, yersiz kədər gətirər. Ona görə də Dəlisov Trampı seçib əylənəndən sonra indi gərək onun çılğınlığının əks təsirləri ilə də üzləşək. Buyurun, yeni il bitib. Artıq siz Şaxta Babaya lazım deyilsiz. O, yeni və həqiqi macəra axtarır. Bəli, Santa Claus yeni həyəcan üçün çox təhlükəli planlar qurulur. Adam ciddi-ciddi deyir ki, Kanada ABŞ-yə birləşib 51-ci ştat olsun. Danimarkanın nəzarətindəki Qrenlandiya ABŞ-nin öhdəsinə verilsin. Panama kanalı isə ABŞ kanalı olsun. Biz elə bilirdik Şaxta Babanın xurcununda hədiyyələr olur. Sən demə ki, bomba varmış. ABŞ cəmaatının milad sərxoşluğunun acısını indi bütün bəşəriyyət çəkir. Novi God, Santa Claus, əyləncə, adrenalin deyib çıllaq atmaqla deyil ki, bunun sonrası da var. Sonrası da budur ki, Şaxta Baba Saxta Babaya çevrilir və bütün əyləncəni burnunuzdan gətirir. Maşinlikdən özünüzə baba düzəldəndə axırı elə belə də olmalı idi. Elə bilirdiniz bir neçə günlük tətildə Şaxta Baba ilə əylənəcəksiniz, güləcəksiniz. Amma anlamırdınız ki, bayram qurtaranda bu dəfə o sizinlə əylənəcək. Bəli, əslində bəşəriyyətin çıraqla axtardığı, il boyu yanında arzuladığı o möhtəşəm, dahi, samballı kişi elə Tramp imiş. Axı camaat sevir. Kimsə onun başına oyun açsın, əzib tapdalasın, döysün. Məşhur məsələlərimizdə nə deyilir? Qızını döyməyən dizini döyər. Yaxşı at özünə qamçı vurdurmaz. Hazır olun, qamçı gəlir.